Hələ verişsiz hava şəraiti nəticəsində Ukraynanın Adessa, Kharkov, Nikolayev vilayətlərində və Kiyevdə 10 nəfər həlak olub. İkisi uşaq olmaqla 23 nəfər xəsarət alıb. Bu barədə Ukraynanın Daxili İşlər Naziri özünün media hesabında yazıb. Qeyd olunub ki, şiddətli qar və çoqunun nəticəsində Kirovoqrad və Nikolayevdə 8 avtomobil yolu hərəkət üçün bağlanıb. Ölkənin 11 regionunda yerləşən 411 yaşayış məntəqəsi hələ də işıqsız qalıb. Qeyd etdik ki, Noyabrın 27-də Odessa vilayətinin baş polis idarəsi fırtına nəticəsində regionda 3 nəfərin həlak olduğunu və ölkənin 16 vilayətində 2000-dən çox yaşayış məntəqəsinin enerji təchizatının kəsildiyini bildirmişdi.